Salam dəyərli izləyicilər. Bu gün sizlərə Qəbələ rayonunun Vəndam qəsəbəsində yeni satışa çıxmış mənzilimizi təqdim edirik. İndi isə daxil olaq həyətimizə. Xoş gəlmisiniz. Bildirək ki, evimiz 10 sot həyətin içərisində yerləşir. Qazı, suyu, işığı, internet xətti, kanalizasiyası, bir sözlə bütün kommunal xidmətləri mövcuddur. Sənədi tikinti təyinatlı çıxarışdır, yəni kupça ilə. İndi isə daxil olaq mənzilimizə. Evə girməmişdən öncə qeyd edim ki, evimiz yeni tikili olduğu üçün xırda təmirə ehtiyac var. Bura evimizin hol hissəsidir. Girən kimi sağda belə bir mətbəx yerləşir. Mətbəximiz genişdir, videoda görsəndiyi kimi. Daha sonra burada belə bir geniş qonaq otağımız var. Bir sözlə qeyd edim ki, bunlar, yəni ev sahibinin cehizliyi olduğu üçün əşyalar üzərində verilməyəcək. Hamam otağımız. İkinci bir otağımız belədir. Burada da kiçik bir kosmetik təmirə ehtiyac olacaq. Və sonuncu otağımız. Dəyərli izləyicilər, videonun sonunda bir daha qeyd edim ki, evimiz Qəbələ rayonunun Vəndam qəsəbəsində mərkəz ərazidə yerləşir. Sənədləri tikinti təyinatlı çıxarışdır, yəni kupçadır. Bütün kommunal xəttlər mövcuddur və onu da qeyd edim ki, evimiz ümumilikdə 3 otaq, 1 mətbəx, bir sanitar qovşağından ibarətdir. Qiymətə gəldikdə isə qiymət 120 min manat təşkil edir. Real alıcı ilə yerində razılaşma olacaq.